Sağlıq hər şeydən vacibdir deyən İrshad Electronics müştərilərinə qarşı daçı aprel ayını evdə rahat qalmaq üçün şərait yaradıb. İrshad Electronics müştərilərinin aprel ayı üzrə kreditlərinin növbəti ayə irtələyib. Bu barədə şirkətin rəsmi Facebook səhifəsində məlumat yayılıb. COVID-19 virusu ilə əlaqədar olaraq sizlərə dəstək olmaq adına aprel ayı üçün aylıq ödənişlərə 1 aylıq fasilə verilməsini qərar aldıq. Bu müddətdə İrşad Elektroniks müştəriləri evdə rahat oturub özlərinin vəzifələrinin və sağlamlığının qayıxına qala bilərlər. May ayından başlayaraq İrşad Elektroniks olan kreditlərini ay bay ödəməyə davam etdirə bilərlər. İrşad Elektroniks koronavirus sənçirini qırmaq, onu yaymamaq və özlərinin də yoluxmamaq üçün müştərilərinə evdən çıxmamağı tövsiyə edir. Əməkdaşlarının da karantin qaydalarına riayət etməsini və mağazalara insan axınının qarşısını almaq istəyən şirkət Martın 28-dən etibarə bütün mağazaların fəaliyyətini müvəqqəti dayandırıb bu müddətdə yalnız onlayn sifarişlər üzrə nağd və taksitli alışlar həyata keçiriləcək. Müştərlərə məhsulların çatdırılması yüksək dezinfeksiya tələblərinə uyğun olaraq təşkil ediləcək. İrşad Electronics ölkə üzrə 30-dan artıq mağazaya malik mobil telefon, elektrotexnika və məişət avadanlıqları satışı şəbəkəsidir. Mənbə Az Politika Info saytından